Kürdəmir rayonunda 2001-ci il təvəllüdlü Səməd həmyerlisi Samuraya xəsarət yetirib. Hadisə Kürdəmir rayonunun Mürtüllü kəndində yerləşən Sabrina Şadlıq evində baş verib. Səməd həmin Şadlıq evinin həmkəndlisi Samirin toy övladının toy məclisi zamanı sərxoş halda heç bir səbəb olmadan 1999-cu il təvəllüdlü Şamaxı rayonunun Göylər kəndində anadan olmuş Samurayın məclisdə stolun arxasında düzgün oturmadığını bəhanə edib və xulqanlıq niyyəti ilə burun nahiyəsindən yumruqla bir dəfə qəsdən vurub. Hadisəni törədən Səmədin barəsində Cinayət Məcəlləsinin 127.2.3 ümumi təhlükəli üsulla və ya xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa az ağır zərər vurma və 221.1 xulqanlıq, yəni ictimai qaydanı kobud surətdə pozan, cəmiyyətə açıqca hörmətsizlik ifadə edən şəxslər üzərində zor tətbiq olunması ilə və ya ha belə zorun tətbiq edilməsi hədəsi ilə, ha belə özgənin əmlakının məhv edilməsi yaxud zədələnməsi ilə müşahidə edilən qərəzli hərəkətlər maddələri ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Səməd ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, fərdi əməklə məşğul olur, evlidir, 2 uşağı var. Zərər çəkmiş Samurayı əvvəllər tanımamışam. Onunla düşmənçiliyim və ədavətim olmayıb. Hadisə günü saat 13 radələrində ailə üzvlərimlə birlikdə Kürdəmir rayonunun Mürtüllü kəndində yerləşən Sabrina Şadlıq sarayında qohumumun toy məclisində iştirak etdim. Toy məclisində bir qədər ispirtli içki qəbul etdiyimdən sərxoş vəziyyətdə oldum. Toy məclisi zamanı saat 17 radələrində sonradan tanıdığım Samurayın düzgün oturmadığını gördüm. Ona yaxınlaşaraq oturuşuna fikir verməsini dedim. Samuray da ünvanıma nalayiq ifadələr işlətdiyi üçün əsəbləşdim və Samurayın burun nahiyəsindən yumruqla bir dəfə zərbə vurdum. Samurayın yanında olan şəxs dərhal ayağa qalxaraq qarşıma keçdi. Məni sakitləşdirməyə çalışdı. Sonradan oraya gələn atam Səmid və yanlarında olan şəxslər bizi sakitləşdirdilər. Bizi aralaşdırdılar. Mübahisələri qısa zaman kəsiyində davam etdi. Bizim mübahisəmizə toyda iştirak edən çoxlu sayda adamlar şahid olublar, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Samurayın sözlərinə görə təqsirləndirilən Səmədi əvvəllər tanımayıb, onunla ədavəti və ya düşmənçiliyi yoxdur. Hadisə günü saat 13 radələrində qohumum Samirin toy məclisində iştirak etmək üçün ailə üzvlərimlə birlikdə Kürdəmir rayonunun Mürtüllü kəndində yerləşən Sabrina Şadlıq sarayına getdik. Saat 17 radələrində zalda qohumum ilə toy məclisində izləyən zaman Səmədin yanında adını bilmədiyim bir nəfər şəxslə birlikdə yanımıza gəldi. Səməd əyilərək qulağıma nə olduğunu deyərək soruşdu. Mən isə cavabımda Səmədə heç nə olmadığını dedim. Anidən yumruqla burun nahiyəmdən bir dəfə qəsdən vurdu. Həmin vaxt yanımda olan qohumum ayağa qalxaraq Səmədin qarşısına keçdi, onu sakitləşdirməyə çalışdı. Sonradan oraya gələn Səmədin atası Səmid və ətrafda olan şəxslər Səmədi sakitləşdirərək aralaşdırdılar. Hadisə barəsində bizim tərəfimizdən polis əməkdaşlarına məlumat verilmədi. Daxili İşlər Nazirinin 102 xidmətinə məlumatın kimin tərəfindən verilməsi barədə məlumatım yoxdur. Sonradan təqsirləndirilən şəxslə barışmışam, onunla şikayətim yoxdur.
Bu cinayət işinə Kürdəmir rayon məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Səməd 1 il 8 ay 14 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Təqsirləndirilən şəxsin üzərinə faktiki yaşayış yeri olan Kürdəmir rayonunun Qarabucaq qəsəbəsində yerləşən evini axşam saat 23:00-dan səhər saat 07:00-ədək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək və həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, Kürdəmir rayonun ərazisini hüdudlarını tərk etməmək, müvafiq məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, habelə cəzanın icrasına nəzarət edən orqanı, iş və ya təhsil yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq və ispirtli içki İçilən yerlərə getməmək vəzifələri qoyulub. Təqsirlənən şəxsin üzərinə qoyulmuş vəzifələrin yerinə yetirilməsinə nəzarətin həyata keçirilməsi Kürdəmir rayon icra və probasiya şöbəsinə həvalə edilib.